Dostlar, gözlərinizə inanmayacaqsınız. Bu kartdan gözünüzü ayırmırsınız, baxın. Hissələrə ayırmışam kartı. Ortadan birini götürürəm. Təbii ki, orta boşluq qalır, baxın. Ortada bir boşluq qaldı. Amma bu kartı çevirib düzdüyümüz zaman isə görün nə baş verəcək. Bəli. Kartı çevirib düzürük. Amma ortada boşluq yoxdur. Diqqətlə baxırsınız. Boşluq yoxdur. Bir daha göstərirəm. Eyni qaydaya qayıdırıq. Baxırsınız. Boşluq yerindədir. Gördüyünüz kimi.